Goranboyda piyadanın ölümüyle nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bakı-Qazax magistral yolunun rayonun ərazisindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan minik maşını yolu keçmək istəyən Gəncə şəhər sakini 1947-ci il təvəllüdlü Mirzə Kazımovu vurub. Piyada aldığı ağır xəsarətlərdən hadisə yerində ölüb. Məlumata görə piyadanı vuran avtomobil hadisə yerindən qaçıb. Avtomobilin tapılması istiqamətində axtarışlara başlanılıb. Faktla bağlı araşdırma aparılır.